Nərmənov rayonu Əliyar Əliyev küçəsi Keşlə bazarının yanında yerləşən 50 qəpik restoranında yanğın baş verib. Yanğın Fövqəladə Hallar Nazirliyinin yanğında mühafizə bölmələri tərəfindən söndürülüb. Bakı şəhəri Nərimanov rayonundakı 50 qəpik restoranında baş verən yanğın söndürülüb. Fövqəladə Hallar Nazirliyindən reporta bildirilib ki, Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhəri Nərimanov rayonu Əliyar Əliyev küçəsində restoranda yanğın olması barədə məlumat daxil olub. Bildirilib ki, Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğının baş verdiyi ünvana cəlb olunub. Reportun hadisə yerində olan müxbiri xəbər verir ki, restorana ciddi ziyan dəyib. Belə ki, restoranın təndirlər olan hissəsi tamamilə yanıb. Faktla bağlı araşdırma aparılır.